Donnovas'ın hatıresine hesr olunur. Neutronium Films təqdim edir. Dark Horse Pictures'in istehsalı. Rock Devriyer'in filmi. Teyyareçiler. Kyle, dəftərini unutma. Hər şey yaxşı olacaq. Bilirəm. Narahat olma. Mən narahat deyiləm. Sən çox gözəlsən. Mən getməliyəm. Gec qayıdacam. Yemək soyuducudadır. Yaxşı. Bəs öpüş. Ana, mən... Geç kalma. Yaxşı. Hələlik. Deməli belə, hamı öz yerinə otursun. Bugün işimiz çoxdur. Dünənki təcrübəmizi davam eləyirik. Unutmayın ki, rübli qiymətinizin yarısı bu təcrübədən asılıdır. Odur ki, əgər bir də soda püskürtməsi zarafatı eləsəz, sizi ikinci sinifə göndərəcəm. Salam. Sizə nə köməyim dəyə bilər? Mən təzəyəm. Xoş gəlmisən. Bir dəqiqə yaxın gəl, səni təqdim eləmək istəyirəm. Bu oğlan Kyle Barrett-di. Haralısan? Hər yandan. Ah, aydındır. Mən orada olmuşam. Özü bir neçə dəfə. Əyləş. Qayıdaq proyektimizə. Dünən Cindy ilə dərsi bitirdik. Bugünsə Jason-dan başlayacaq. Odur ki, qalx ayağa, Jason. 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 Gülməyin. Burada gülməli heç nə yoxdur. Jason. Jason. Nə olub? Hə, Jason? Ayağım sürüşdü. Bu təsadüfən oldu. Oh, Jason. Bu nə elədi? Özr istəyirəm. Ona badalaq vurdu. Richard, o düz deyir? Yox. Jason, bu doğrudan belədir? Hə. O yalan danışır. Richard. Bu dəqiqə direktorun yanına gedirsən. Bir-iki dəqiqə mən də ora gəlirəm. Axı nəyə görə? Tez ol. Onlar yalan deyirlər. Tez! Hamı öz yerində otursun. Özünü ölmüş bil. Birazdan qayıdacağım. Onda biz dərsimizi davam eləyəcəyik. Heç yerə getməyin. Cavab verməli olacaqsan.
McIntyre. Gitme istedin. Hoş geldin. Ha, geldin. Məni iki həftəlik məktəbdən azad ediblər. Bilirsən məni nə edəcəklər? Hə? İndi bildin? Ey, mən hələ sözümü bitirməmişəm. Qalx, qalx. Ey! Tut onu, bərk tut. Tut. Mənim adım Jason'dır. Jason McIntyre. Ey! Hara tələsirsən? Sənə nə lazımdır? Təşəkkür eləmək istəyirdim. Fikirləşdim ki... Bəlkə biz dost ola bilərdik. Etiraz eləmirsənsə. Qoyma səndən belə rəftar eləsinlər. Yaxşı. Bildim. Məncə onun burnunu sındırdım. Doğrudan? Yəqin ki, hə. Onda əla oldu. Mən Denver'də yaşayırdım. Orada olmuşsan? Yox. Ondan əvvəlsə San Antonio'da. Texas'da yaşamışam. Chicago'da da qalmışam. Mən orada doğulmuşam. Orada doğmamsan? Yox. Sən çox yerdə olmuşsan. Səbəbi nə olub? Bilmirəm. Atan kimdir? Mən onun yerini bilmirəm. Mən atamı heç vaxt görməmişəm. Ola bilməz. Nə olub? Cekdi. Cek kimdir? Dick'in kardeşidir. Sən təzəsən? Sən onun qardaşısan? Qardaşım mənə dedi ki, sən dərsdən sonra dostlarınla onu izləmişsən. Yox, bu belə olmayıb. O yalan deyir? Hə, tamamilə. Qulaq az, çox bilmiş. Qalanları bilir, sənə də deyirəm. Heç kimin qardaşıma toxunmağa hünəri yoxdur. Məndən başqa, bildin? Aydındır?
Tut onu! Tut! Tut diyorum sana! Yok! Dalaşa bilmirsen ayakmak! Lanet şeytana! Zibil! Zibil, eyleşin başına! Jack, yaxşısan? Kes sesini! Tez ol! Tez sür! Öldürme onu! İstemiyorum ona göre! Sonra başım ağrısın! Odu! Ehtiyatlı! Tələsmə, tələsmə! Jack, ehtiyatlı ol! Jack! Sibil, tez ol! Tez! Lənətə gələsən. İndi nə edək? Tez ol, tez! Jack, onu da onları. Gəl evə gedək. Kəs səsini. Ehtiyatlı ol! Tez ol, tez ol! Çıx! Ey, mən onunla gedəcəm. Otur! Üz istəyirəm. Siz buradan inirsiniz. Çəkil yoldan, rədd ol! Rədd ol! Rədd olun! Üz istəyirəm, üz istəyirəm. Ehtiyatlı ol! Çəkil yolumdan, çəkil! Çəkil yolumdan! Tez olun, çekilin! Az kala onu öldürmüştün dostum. Ha, öldüreceğim. Onlardan ayrıldık. O arkadadı. Ne dedin? Bura keçmək olmaz, yol bağlıdı. Sürəti artıra bilməyəcəyik. Onlar qaça bilməyəcəklər. Özlərini ölmüş bilsinlər. Ay, səni. Şəmir bax. Oldu! Biz bunu bacardık! Biz bunu bacardık! Bacardım! Biz bacardık! Ela! Onları öldüreceğim. Sen delinin birisin. Bize hiç kim inanmayacak. Biz onları geride koyduk. Onlar ağlarını itiribler. Bu vakte hiç mi danışmak lazım değil. Sen haklısın. Biz çayı keçdik. Təəssüf ki bunu hiç kim görmedi. Bir de keçmeliyik. Ne? Keçek ki hamı görsün. Ben hoplamayacağım. Biz ara gedirik. Görəcəksən. Bax. Xoş gördük. Xoş gördük. Hər şey yaxşıdır? Hə. Əla. Su istəyirsən? Çox sağ ol. Dostundur? Hə, Kyle'dır. Təzə gəlib. Salam. Salam. Bu sənin təyyarəndir? Yox. Biz onları təmir eləyirik. Təyyarələri sevirsən? Bilmirəm. Bilmirsən? Mən...
Heç vaxt təyyarəyə minməmişəm. İlahi! Hündürlük nə qədərdir? Bilmirəm. Anama demə, o bizi uçmağa qoymur. Nə üçün? Bilmirəm. Mənim babam müharibədə təyyarəçi olub. 17 təyyarə vurub. O qəhrəmandır. Maraqlıdır. Mənim babam sağdır. Onunla tanış eləyə bilərəm. Oldu. Fırlan! Fırlan! Deyəsən, şam yeməyinə gecikmişik. Təyyarəyə mindirdiyinə görə çox sağ ol, Thomas. Dəyməz, mənə et deyə bilərsən. Yaxşı. Amma anana heç nə demə. Zarafat eləyirsən? Fırlandığımız haqda da heç nə demə. Yaxşı. Hündürə qalxdığımızı da demə. Yaxşı. Göydə dayandığımızı da. Oldu. Sabah da gəlmək olar. Bəs dərs? Sabah dərsi yoxdur. Hə. Doğrudan? Məktəbdə konferans keçiriləcək. Hə, düz deyirəm. Yaxşı, elə isə səhər saat 7-də havalimanında. Necədir? 7-də? Nə? Hə, 7-də. Yarım saat uçaraq, sonra məktəbə gedərsiniz. Hə? Oldu. Özünüzlə müğayət olun. Sən də. Hələli yed. Hey! Xoşa gəlməz hadisələrdən uzaq olmağa çalışın. Danışdıq. Salam, ana. Ed dayı sizi təyyarəyə mindirib? Yox, tanış ol, bu Kyle-dır, biz acmışıq. Xoş gördük. Deyəsən, xama turşdu. Bəs də oyun çıxartdın. Xama çoxdan turşuyub. Eybi yoxdur, hələ yemək olar. Keyti, buna son qoymasan, küçüyü götürməyəcəksən. Küçüyü haqda danışan kim idi? Gəlin, onun adına es qoyaq. Çox axmaq addır. Babamızın adı belə idi. Bu haqda sonra danışarıq. İtə babamızın adını qoymaq istəyirsən? Hə? Bağışla, nə dediniz? Bəlkə sözlərinə fikir verəsən. Nə olub ki, ana? Görürsən, neynədin? Sən axı hamıya nümunə olmalısan. Bu nə deməkdir? Onlar yenə toyuq götürüm. Əlbəttə, götür. Yenə gətirəcəm. Babanın yeməyini aparırsan? O danışmır. Bu yaxınlarda əməliyyat keçirib. Elə əvvəllər də çox danışan deyildi. Eyvanda oturub elə hey siqaret çəkərdi. Bilmirəm ona yemək gətirmək nəyə lazımdır. Onsuz da yemir. Salam, baba. Sənə yemək gətirmişəm. Yiyirsən? Su da gətirmişəm. Götür. Bax, belə baba. İç suyu, iç. Bu medalı təyyarəçinin xilas elədiyinə görə alıb. Həmişə mənə göstərərdi. Birlikdə oturub baxardıq. Yaxşı vaxtları idi. Gərək məni qoyub getməyəydin. Nə? Cek davaya gələndə deyirəm, gərək getməyəydin. Yanımda olmalıydın. Bağışdı. Bilirdim ki, özün öhdəsindən gələ biləcəksən.
Mən sənə kömək eləmək istəyirdim. Bəs qaça bilməsəydim? Onda necə olacaqdı? Bir dəfə belə olmuşdu. Bağışla. Mən qorxdum. Yenə bağışla. Eybi yoxdur. Axı biz xilas olmuşuq. Elədir. Evinizə yaxınlaşırıq? Hə, haradasa buralardadır. Bax, oradadır, orada. Sənin evin budur? Hə. Bundan əminsən? Hə, budur. Çox sağ ol. Günümüz çox şən keçdi. Elədir. Elə isə sabaha dək. Burada görüşək, yoxsa havalimanında? Çayın yanında. Oldu. Görüşərik. Hələlik. Tanışlığımıza şad oldum. Mən də. Xoş gördük. Xoş gördük. Gecikdim. Hazırsan? Hə. Rasiyanı götür. Bugün də keçərik. Hə. Əladır. Bu sənin dayınındır? Yox, o sadəcə bu təyyarəyə qulluq eləyir. Gəl bax. İçəri keçmək olar? Olar. Mən həmişə içəridə otururam. Onu sürmək çətindir? Yox. Mən hər gün Eddən nəsə öyrənirəm. Sənə bir hədiyyəm də var. Biz ara gedirik. İndi görəcəksən. Neyinirsən? Gözəl təyyarədir. Xoşuna gəlir? Bu nədir? Storm Beach-dir. Kabinəyə baxmaq istəyirsən? Bəs onun sahibi ardadır. Bizi danlamazlar. Sahibi Las Vegas'a gedib, qayıtmayıb. Gözəlliyə bir bax. Elə bil təzədir. Hə, keç içəri. Yox, eləmə. Heç bir düyməni basma. Mən nəyin ədiyimi bilirəm. Amma hər ki işi salma. Yaxşı. Sən sükandan yapış və qanadlara bax. Sən eynədin? Heç nə. Gizlən.
zibil. Tez buradan çıkmalıyıq. Bizi görəcəklər. Dayan, eğil. Burada gizlən. Rəsiyəm orada qaldı. Sakin. Buradan çıkmalıyıq. Onlar təyyarəni havaya qaldırmayacaqlar. Yox, sadəcə baxırlar. Qalxırıq. Onlar silahlıdırlar. İndi biz neyləyəcəyik? Uçuruq. Bilmirəm. Gərək içəri keçməyərdik. Bax, əllərində nəsə gətirirlər. Biz hardayıq? Bilmirəm. Bəlkə çıxıb baxım? Dəli olmusan? Geriyə qayıdırıq. Ola bilər. Ayıl. Qalx, tez ol. Saat neçədir? Ayaq yoluna istəyirəm. Dözə bilmirəm. Mən sacımışam. Bax gör orada yeməyinə var.
Jason, bura gel. Bak gör bu benim düşündüğüm eşyadı. Çıkalım buradan. Kapı ardadı. Bilmirəm. Təyyarəçilər anı. Bilmirəm. Tez ol kabinəyə keç. Sürə bilirsən? Yox, bilmirəm. Axı deyirdim bacarırsan. Belə təyyarəni yox. Bu çox böyüdü. Sürmüşəm amma balacasını. Əks halda öləcəyik. Bəs bomba? Sən təyyarəni idarə elə. Mən isə bomba ilə məşğul olum. Yaxşı. Mən bacarmaram. Sus, sus. Mən eşidən var. Mən Jason McIntyre-am. Mən uşağam. Məni kimsə eşidir? Məni kimsə eşidir? Bizə kömək lazımdır. Eşidirsiniz? Sən nə edirsən? Bu bombadır. Niyə onu bura gətirdin? Bəs nə edeyim? Tulla. Tullayım? Hə, tez ol. Yaxşı. Tulla onu. Sus. Mən eşidirsiniz? Tulladın? Hə. Məni kimsə eşidir? Xəttə kim var? Cavab verin. Xahiş eləyirəm, orada kimsə var? Bizə kömək lazımdır. Jason. Kömək eləyin. Nə söyləmək lazımdır? Qəbul. Jason, irəli bax. Hə, görürəm. Nəyiniyək? Özünə tərəf çək. Çək, çək! Jason! Kömək elə! Nə edirsən? Nə edirsən axı? Tarazlığı saxlamağa çalışıram. Mən nə edeyim? Kəməri bağla. İstiqaməti saxlamağa kömək elə. Yox. Sana çox döndün. Yox, hə, hə, bax belə. Bax belə, belə. Yaxşı, yaxşı. Dayan, dayan. Yanacağımız qutarır. Hara inək? Havalimanına. Ya da yola. Burada nə havalimanı var, nə də yol. Yol görürəm. Tələsmə. Sakit ol, sakit ol, sakit, sakit. Geriyə. Yaxşı, yaxşı. İndi nəyiniyək, hə? Bilmirəm. Həmşə belə vəziyyətdə nə inirdi? Yadımda deyil. Et hansı düyməni basırdı? Haradasa şasi düyməsi olmalıdır. Deyəsən var. Basım? Hə. Alındı. Yaxşı. Bəs indi nəyiniyək? Qanadlar, emmə qanadları. Basım? Hə. Alınır. Eləcəyik. Bu nə idi? Yəqin ki, hava burulğanıdır. Əminəm ki, alınacaq. Yolda ətdən çox maşın var, Jason. Onlar bizi görürlər. Ümid eləyirəm, görərlər. Mən qorxuram. Mən də. Sürət çoxdur. Çoxdur. Bilirəm. İndi nə edək? Bilmirəm. Çəkilin. Sükanı düz saxla. Çalışıram. Mənə kömək elə. Sükanı düz saxla. Bacarmıram. Saxla.
aşağı in. Aşağı in. Sürəti azaltmaq lazımdır. Burada siqnal var. Bu təyyarədir. Bilirəm. Ehtiyatlı ol. Möhkəm dayan. Tez ol, tez ol. Yavaş ol. Karşıda iş başını var. İnirik. Çekil yoldan. Eleci bas. Dayan. Eleci. Deyəsən alındı. Salamatsan? Ayağı yoluna ihtiyacı yoxdur. Cənab, sifariş eləyirsiniz? Bağışlayın. Oyanın. Salamatsız. Üzr istəyirəm. İncidir, bağışlayın. Eyb yoxdur. Üzr istəyirəm. Göyərməyib, bir baxın. Yox, yox. Hər şey yaxşıdır. Lazımsa təcili yardım çağıra bilərəm. Bəlkə kofi istəyirsiniz? Hə, bir vedrə gətirin. Yaxşı. Sağ ol. Südlü olsun. Yok. Gend olsun. Yok. Sağ ol. Sipariş etmeye hazırsınız. Beni təəccübləndirin. Ne? Danışın, danışın görək nə olub. Biz təyyarədə bomba tapdıq. Sürücü yox idi. Özümüz təyyarəni yerə indirməli olduq. O mənim oğlumdur. O birisi isə mənim qardaşım oğludur. Jason kabinəyə keçdi. Mən isə tez bombanı yerə tulladım. Sonra o mənim yanıma gəldi və biz birlikdə təyyarəni yerə indirdik. Biz özümüzü itirmədik. Qaldı mənə kömək elədi. Salam, Jason. Təyyarənin sahibi tapılana dək onu yaxınlıqda yerləşən hava limanına göndərəcəklər. Görünür, bu dəfə lazım olmayan işlərə qarışırlar. Biz əmin deyilik ki, təyyarədəki bomba idi. Heç bir sübut yoxdur. Bizimkilərdəndir? Hə. Aferin onlara. Bu təyyarədə kazinoya 4 milyon aparıblar. Təyyarədə heç nə qalmayıb. Öyrənin görün bunu kim eləyib. Bunu hər hansı bir adam eləyə bilər. Həmin adamı tapın. Sonra isə məni qardaşımla çalışdırın. Polislər küçədədir. Deyirlər təyyarə sizindir. Sizə suallar vermək istəyirlər. Lap yaxşı. Ged onların başını qat. Buterbrot təklif elə. Yaxşı, sizi çağırarım. Əla. Təyyarəni geri alıb, bu işi görən adamları öldürmək istəyirəm. Uşaqları tapın. Vəssalam. Onların sonu çatıb. Buna inana bilmirəm. Deniyəcəyik. Deniyəcəyik. Silvio, haradaydın? Silvio, haradasan? Bilirsən, mən aldanmışam. Biz təyyarəyə gecikmişik. Nə dedin?
Xəbərlərə baxdıq. De görüm orada nə baş verib. Bunu kim eləyib? Bilmirəm. Nəsə eləyə bilərəm? Bura gəl. Tez. Silvio. Evə? Hə. Bilmirəm mən. Kimə inanım? Məncə bizimkilərdəndir. Sən mənə lazımsan. Tez gəl. Sabah gələcəm. Lap yaxşı. Görüşərik. Hələlik. Angelo'nun yanına gedirik. Zarafat eləyirsən? Silvia! Aradan çıxsaq o bütün işləri bizim boynumuza atacaq. Pullar bizdədir. Meksikaya, oradan da Afrikaya çıxıb gedərik və salam. Getməyə yerimiz yoxdur. Başa düşürsən? Harda olsaq da o bizi tapıb öldürəcək. Bəs uşaqlar? Bəlkə onlar bizi görüblər. Onları tapmaq lazımdır. Ana, ata, onlar qayıdıblar. Keçin. İlahi, neynəm sən? Bağışda, ana. Sən cəzalanacaqsan. Ana! Sən sağ-salamatsan? Hə, hər şey yaxşıdır. Salam. Ver onu mənə. Ana! Hey, gələn dəfə mənimlə məsləhətləş. Yaxşı? Yaxşı. Ana, nədir? Evə qayıtdığıma görə çox sevinirəm. Bura bizim evimiz deyil. Bura moteldir. Elə bir öz evimizdir. Burada çoxdan yaşayırıq. Yuxun şirin olsun. Gecən xeyrə qalsın. Qoyma böcəklər sənə yaxınlaşsın. Yaxşı. Leni, sən uşaq öldürə bilərsən? Yox. Amma lazım gəlsə öldürərəm. Salam. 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 Jason, necəsən? Yaxşıyam, çox sağ ol. İki gündür məktəbə gəlirsən, artıq hamı səni tanıyır. Hə, bütün xəbərlər və qəzetlər bizim haqda xəbər yayır. Amma bizə təyyarəçi deyir. Zarafat eləyirsən? Hə, artıq məndən avtoqraf istəyiblər. Ay, zibil. Olaraq da tamam unutmuşam. İndi nəyəcək? Bilmirəm. Kyle Berik, Jason McIntyre. Hə? Xüsusi agent Clinton. Bu agent... Boş, biz FTB-dənik. Federal Təhqiqat Bürosundan. Sizə bir neçə sualımız var. Buyurun, bizlə gəlin. Yaxşı, əlbəttə. Əyləşəm aşına. Vəxtimiz gətirib. Hə, elədi.
Demiştim axı, onların dalınca bugün səhər gələk. Onlar məktəblidirlər. Məncə bu sənə mane olmaz. Anjelonun yanına gedirik. Nə? Bəs uşaqlar? Onlar bizi tanıya bilərlər. Nə danışırsan? Bəlkə onlar bizi görməyiblər. Odur ki, getdik. Sən ağıl itirmisən? Dəli olmusan? Əgər getməsək, bizdən şübhələnəcək. Onsuz da o, heç kimə inanmır. Bu artıq onun problemidir. Nə olub? Dəli olmusan? Birini də yiyərsən. Yaxşı? Ara gedirik. Narahat olma, çatırıq. Əgər su ya yemək istəsəz, soyuducu da var. Yaxşı. Kyle. FTB Kazılaqda gedib gəlmir. Düşün. O kimin evidir? Cənab Angelo Espositonundur. Təyyarəni xilas elədiyinizə görə sizə təşəkkürünü bildirmək istəyir. Gəlin, gedək uşaqlar. Gedin, gedin. Hoş gördük təyyarəçilər. Siz artıq məşhursuz. O sizi gözləyir. Apar, apar onları zirzəmiyə. Zirzəmiyə? Ora bizim sevimli yerimizdir. Gəlin, geçin. Yaxşı. Nə qədər istəyirsiniz, oynaya bilərsiniz. Otağın sonunda bar da var. İstəsəniz buzumuz da var. Özünüzü evinizdəki kimi hiss edin. Cənab Esposito indi gələcək. Yaxşı? Oynayın. Yaxşı. Çox sağ ol. Mən elə belə bir yer görməmişdim. Sila. Problem olmadı? Yox, çox yaxşı uşaqlardı. Əla, laf yaxşı. Əgər işlər düz getməsə gəldi işləməliyik, birinci mən atıram. Bax, onlar uşaqlar. Bu məni maraqlandırmaz. Açarı mənə ver. Nə? Maşının açarını mənə ver. Neynirsən? Tez ol. Al. Mən deməyincə heç nə eləmirsən. Oldu. Angela. Eşidirəm. Silya gəlib. Öz dostu ilə. Mən gələnə qədər onun yanında ol. Yaxşı. Angela aşağıda sizi gözləyir. Yaxşı. Uşaqlar haradadır? Acmısan?
Ha. Ona sendviç getir. Yaxşı. Təəssüf ki, belə alındı. Doğrudan. Hələ təəssüflənməyə vaxtın olacaq. Məsələni araşdırmamsan? Yox. Hələlik uşaqlarla danışmamışam. Niyə? Onlara bax, lap bizim kimidirlər, hə? Bu çoxdan olub. Elə də çox vaxt keçməyib. Mən Heroşiyə pul vermişəm. Nə? Pul vermişəm. Biz azadıq. Sənə deməmişdim. Çünki istəyirdim bu sənə dərs olsun. Artıq bizim problemimiz yoxdur. Başqa işlərlə məşğul ola bilərik. Nədir? Silvia. Uşaqlıqda sənin playerin var idi. Amma sən onu mənə vermirdin. Bir gün atamla anam, onlar dalaşırdılar. Mən elə qorxmuşdum ki... Elə qorxmuşdum ki, gəlib səndən player istədim. Hə. Mən playeri verdim, yadımdadır. 74-cü il idi. Bad Company. Mən musiqi sədalar altında yuxuya getdim. Fikirləşdim ki... Qardaşım həmşə mənə kömək eləyəcək. Elədir ki, var. Yaxşı. Yaxşı ki, gəldin. Çox sevindim. Ey. Get yeməyə. Mən sənə uşaqlarla danışım, oldu? Get. Sus. Ay səni, neynirsən? Ol. Əla. Bura gəl. Al. Bunu necə elədin? Nəyi? Mən səni vurdum? Yox, bax. Görmüşəm. Bəs patronları anı? Bax, mən vurdum. Yaxşı, fasilə. Başa düşdüm, bəsdir. Sakin. Ey! Bu kimdi? Bilmirəm. Amma öləcək. Əllərini salın, silahı atın yerə. Mən sizin əlinizə düşməyəcəm. Yaxşı, sayıram. 1, 2, 3. Əyil. Məni qoru. Əla. Tələsmə. Hə, mənə kömək elə. Bir də. Qoru məni, qoru! Sənin adı nədir? Bura gəl! Mənə sənin kömək lazımdır. Bir dəqiqə. Özünü ölmüş bil. Harada olursan ol, fərqi yoxdur. Siz məni tuta bilməyəcəksiniz. Aaa! Uzan. Təslim oluram. Siz kimsiz? Adım Anjeladır. Yaxşı oğlansan pis.
Tutaq ki yaxşı. Təslim olursan? Ha? Təslim olursan? Kayl, tut onu. Mən səni tutdum. Tuta bilməzsən. Kömək elə. Kömək elə. Bəsdir, buraxın məni. Boz, sizə kömək eləyim. Hə, düz dayan. Düz alının ortasına dəydi. Gələcəyiniz parlaqdır. Əla atış idi. Qalxın. Yaxşı. Qalxın, uşaqlar, qalxın. Mən artıq qocayım. Siz də cavansız. Afərin, uşaqlar. Əla atış açırsınız. Vaxtınız şən keçdi? Hə? Laf yaxşı. Mənim də uşaqlarım var. Elə sizin yaşdadılar. İndi onlar oradadır. Bostonda, anaları ilə yaşayırlar. Hərdən onları bura dəvət edirəm. Gəlirlər. Bu otağı onlar üçün düzəltmişsiniz? Hə, onlar üçündür. Amma mən bura tez-tez gəlmirəm. Bir sözlə. Təyyarəni xilas elədiyinizə görə sizə minnətdaram. Döyməz. Buyurun. Sizə xüsusi bir hədiyəm var. Yaxşı? Nə istəyirsiniz deyin. Buyurun. Ciddi deyirsiniz? Hə, ciddi deyirəm. Sadəcə olaraq, yaxşı fikirləşin. Oldu? Nə istəyirsiniz deyin. Yaxşı? Sizə... bir-iki sualım olacaq. Siz fikirləşənə qədər. Olar? Əlbəttə, hə? Yaxşı. Polislər bilmir sizi ora kim aparıb. Bunu özüm təyin eləməliyəm. Bu adamlar mənə aid olan əşyanı götürüblər. İki qara çanta. İçində nə vardı? Şəxsi əşyalarım. Çox vacib və şəxsi əşyalar. Siz adamlardan kimisə görmüsünüz? Uşaqlar. Tanış olun. Kyle, Jason. Görürsünüz? Bax, onu deyirəm. Bu Lenny-dir. Uğursuz Lenny. İnanın mənə. Düz deyirəm. İkincisi qardaşımdır. Əziz qardaşım. Adı... Silvio-dur. Salam, şad oldum. Mən də. Yaxşı. Uşaqlar, onlara dondurma verin. Ən yaxşılarından. Oldu? Gəlin, gedək. Gəl, mən də bu saat gəlirəm. Gözləyin. Nə dedilər? Heç. Onlar heç çantanı da görməyiblər. Silvio. Ha? Apar onları evlərinə. İstəmirəm valideynləri narahat olsunlar. Mən də bu saat zəng edib qayıdıram. Görürsünüz uşaqlar, xoşunuza gedəcək. Götürün. Məndə də bundan var. Əladə. Al. Al, sən də al. Hə, hamısını götürdünüz? Lap yaxşı. Gəlin, bu məsələni məhvi saxlayaq. Öz aramızda. Oldu? Yaxşı, yaxşı, oldu. Arzularınız nə oldu? Fikirləşdiniz? Hələ yox. Yox. Elə isə fikirləşin. Sonra mənə bu nömrəyə zəng edərsiniz. Yaxşı. Danışdıq? Hə. Nə istəsəz deyin. Oldu. Və salam. Əla. Qardaşım sizi evinizə qədər aparacaq. Amma onunla zarafat eləməyim. Yaxşı? Yaxşı. Və salam. Əla. Uşaqları ev apar. Sağ olun. Qulaq as. Sonra isə yol üstü Lenini düşürd. Tək qayıdarsan. Səndən söhbətim var. Yaxşı. Get. Görüşərik. Hələlik. Görüşərik uşaqlar. Onlar bizi tanımayıblar. Kəs səsini. Siqaret çəkmə. Mən yiyib qutardım. Kağızını ara atım. At yerə. Silvio, sənin qardaşın çox yaxşı oğlandı. Hə, bilirəm.
Ondan oğurluq eləmək kimə lazımdır? Bax. Əladır. Ey, orada nə var? Hə? Angelanın hədiyəsi də. Sizcə, Angela onları tutacaq? Bilmirəm. Onlarla nə edəcəklər ki? Bəs də sual verdiniz. Dincəlin. Heyf ki, ikincisi yoxdur. Hə? Yəqin ki, təyyarədə qalıb. Çox təəssüf. Angela Esposito sizi axtarır. Onlar çıxın. Siz heç ara getməyəcəksiniz. O biləcək ki, bu sizsiz. Siz bizi pis vəziyyətdə qoymuşsunuz. Silahı aşağı sal. Onların orada nə işi var idi? Silahı aşağı sal. Onlar bizi satacaqlar. Silahı aşağı sal. Silvio. Siz qayda qanunu pozmuşsunuz. O sənin qardaşındır, səni bağışlayar. Oturun maşında. Lenny, çıx maşından. Nə? Rədd ol maşından, tez ol! Əgər qaçsaz, gülləliyəcəm. And içirəm. Biz nə edəcəyik? Sənə demişdim axı, onu orada qoyasan. Mən nə edə bilərdim axı? Başımı itirmişdim. Nə edəcəyik? Bilmirəm. Bizi görə bilərlər. Onları səhraya aparmaq lazımdır. Mən uşaqları öldürməyəcəm. Yaxşı, mən öldürərəm. Getdik. Sən də öldürməyəcəksən. Yaxşı, onda nə edək? Kimisə tutaq öldürsün, hə? Onları əldən buraxmaq olmaz. Bu sondur, Lenny. Angela'ya deməliyik. Nə? O bizi bağışlayacaq? Məncə o bizi öldürər. Mumla, kəs səsini! Əclav, əgər bu Rusiya məsələsi olmasaydı, üstü açılmazdı. Bunu başa düşməmsən, o Heroşaya pul verib. Angelo, bu işi mənə tapşırıb. Silvio, qulaq as nə deyirəm? Kəs səsini! Heç olmasa başını işlədə bilərsən. Sən əclav insansan. Səncə, mən öz doğma qardaşımı pula görə sata bilərəm? Nə oldu, birdən vicdanın oyandı? Qapıları bağla, qapıları bağla! Qaçdıq! Tez ol! Tez! Bura gəl, tez! Tez, tez! Bizə kömək eləyin. O bizi izləyir. Xahiş eləyirəm, bizə kömək eləyin. Kömək eləyin. Kömək eləyin. Tez olun. Dayandırın sakin, onu. Sakin, bizə kömək eləyin. Sakin, tez olun. Olur. Dayandırın. Sakin. O bizi öldürmək istəyir. Bizə kömək eləyin. Tez ol, tez ol.
neynirsiz? Dayan! Ben senden danışmak istiyorum. Sana bir iki sual vereceğim. Dayan! Tez! Bura gel! Kyle, beni işitirsen. Kyle. Sen benden danışırsan, dikkatle bana kulak as. Bir de tekrar elemeyeceğim. 15 dakikadan sonra Angela'nın teyaresinin yanında görüşürük. 15 dakika. Bir dakika da geç olmasın. Beni işitirsen, hiç kimden danışma. Hiç kimle, ne polislerle, ne de büyüklerle. Eşittin beni. Eğer gelmesen, ya da kimi sözünden getirsen, başına gülle çıkacağım. Beni başa düştün. Eşitirsen beni. Sen nenem. Başa düştün. Ha. Yaxşı. 15 dəqiqə. Getdik. Qalx görüm. Silvio, tələsmə. Angelonu gözlə. Tələvəzlər yanırdı, söndürdüm. Heç nə başa düşmədim. Angeloya da ki, mən çox təəssüflənirəm. Silvio. Nə olub, Silvio? Silvio, nə olub? Nə olub, Silvio? De görüm, nə olub? Silvio. Leni ilə mən bir axmaqlıq eləmişik. Mən bunu sənə çoxdan deməli idim. Pulu sən oğurlamsan? Enş. Pulu sən oğurlamsan? Mən yaralıyam. Helikopter hazırla. Leni məni vurub. Helikopter, tez ol. O sənə gülləni arxadan vurub, hə? Silvio. Sakit ol, eşidirsən? Mən nəfəs ala bilmirəm. Hardasan? De görüm. Enş, mən buradayam. Harda? O uşaqları öldürüb pulları götürmək istəyir. Enş. Mən buradayam, qardaşım. Eşidirəm sənə. Nəfəs al. Nəfəs al. Enç. De görüm, haradasan. Gəlim sənə aparım. Enç. Mən sənə aparmağa gəlirəm. Haradasan, de, yerini de. Enç. De görüm. Nə deyirsən, de görüm, eşidirəm. Sən haradasan? Ey! Sakit ol, de görüm, haradasan, ağlama. Enç, bu sondur.
Ne dedin? Bu benim için sondu. Enç. Ne? Silvia. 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 Gel. Otur burada. Çık, tez ol. Gel görün. Ne olup? Teyyaracı sen? Yok. Otur. Ya sen, senin dostun gelmeyip. O korkaktı, seni attı. O korkak değil. Doğrudan. Öyleyse niye gelmeyeyim? Ne olup burada? Siz teyaracısınız. Kyle, sen yaşsan. Teyaracısınız. Ha. Yaşlı cevaptı. Benimle uçacaksan. Onu bırakmasan hiç yere uçmayacağım. Belki sizinkinizi de öldürürüm ha? Bəs təyyarəni kim sürəcək? Sən sürə bilirsən. Ha. Mənə bax. Ha, mən onu sürə bilirəm. Yaxşı. Keç kabinəyə. Tez ol. Getdi, tez ol. Tez, tez. Tez, təyyarəyə qalx. Ver bura. Biraz cəld ol. İrəli, tez. Tez ol. Otur görün. Tez ol. Kalk. Ben seninle uçarım. Ama uşağı bırak. Kes sesini. O bizden uçacak. Merkeşe sal. Gel dol deyirəm. Təyyarənin yanacağı yoxdur. Biz hara uçuruq? Cənuba. Mənə dəqiq istiqamət lazımdır. Meksikaya.
uçuş için icazı istiyorum. Danışıksız. Uçuruk. Eyleş. Jason. Fikrini yayındırma. Yaxşı ki geldin. Mən artık narahat olmağa başlayırdım. Yanacaq doldurmaq lazımdır. Sadəcə yuxarı qalx. Nə baxırsan? Ancını sən öldürəcək. Getmək vaxtıdır. Et, yox! Et, hey, kömüklə! Bırak! O kayla apardı! Aa! Öldürəcəm səni. Al payını. Jason, kabinəyə keç. Tez ol, Jason. Jason, bura gəl. Paraşütü götür, Jason. Öldürəcəm, öldürəcəm səni. Etslav. Jason, məndən yapış. Möhkəm dur, Jason. Biz onu tutmalıyıq. Elimi bərk tut. Et. Kömeğin. Kömeğin.
Benden berk tut. Möhkem yapış. Yapış benden! Evet! Kyle! Berk tut! Evet! Ben senden berk yapışmışım! Möhkem yapış! Tutun! Beni bırakmayın! Tez ol, tez ol! Berk tutun! Hazırlaşın! Biz hazırız! Hazır olun! Hazırız! Gittik! Her şey yaxşıdır. Narahat olmayın, möhkem yapışın. Salamatsan? Salamatsan? Ölebilirdim, öleceğim. Her şey yaxşıdır. Biz yere inmişik. Kyle. Angelo. Sağ salamatsız? Ha, sağsız? Ha. Yaxşı. Bu inanılmazdı. Mən sizi göydən görürdüm. Lenny Silvio'nu öldürdü. Bilirəm. Biz onu xilas eləmək istəyirdik. Bilirəm. Lenny hardadır? Uç! Uç, axmaq dəmir parçası! Uç! Qalx, deyirəm sənə! Yaxşı. Mən qardaşımı tapmaq istəyirəm. Kömək eləyə bilərsiniz. Elə bu dəqiqə. Yaxşı, getdik. Saxlayın burada. Sür. Vinsə gedək. Təəssüf edirəm. Mən də. Elədiyiniz hərəkəti heç vaxt unutmayacağım. Təyyarəyə görə üzr istəyirik. Mənə nə təyyarə, nə də pul maraqlandırır. Fikirləşdiniz nə istəyirsiniz?
Yok. Yaxşı. Özüm məsələni aydınlaşdırıram. Məncə xoşunuza gələcək. Yaxşı? Yaxşı. Afərin sizə. İnana bilmirəm. Lap mıntı qalmışam. Mənə təyyarəçi lazımdır. İşləyə bilərsiniz? Sağ olun. Amma... Bilirəm. Mən onları evə aparıram. Hə, uğurlar. Çox sağ olun. Hələlik. Sağ olun. Sağ olun. Getdik. Salamatsız. Hə. Amma ananıza deməyin. Al. Yaxşı. Sonra görüşərik. Hələlik. Hələlik. Jason. Nədir? Bağışla, sənə yalan danışmışam. Biz o evdə yaşamırıq. Anamla mən moteldə qalırıq. Bizim evimiz yoxdur. Eybi yoxdur. Hər şey yaxşıdır. Çox sağ ol. Sən mənim ən yaxşı dostumsan. Sən də mənim. Sabaha dək. Hə, sabaha dək. Çayın yanında görüşərik. Danışdıq. Salam, haradaydın? Qəzetləri görmüsən? Sən əsl qəhrəmansan. 12 yaşlı oğlan təyyarəni yerə indirir. Paltarın çirklənib. Ged üst başını təmizlə. Ged, yemək hazırdır. Ana, mən... Tez ol. Baba? Sən buradan inirsən. Mən verərəm. Qaldırım. Hə? Cəsarətinə görə bunu sənə verirəm.
Çok sağ ol baba. Günün necə keçdi ana? Yaxşı. Hamı sənin haqqında danışır. Sən ulduza çevrilmişsən. Bəs sən də? Dərsləri necədir? İşığın qabağını kəsirsən. İşığın... Sizə nə kömək eləyə bilərəm? Nə edirsiniz? Yaxşı ki, indi özümüz sürə bilirik. Hə, haqlısan. Bizi televizorda da göstərdilər. Hə, biz ulduzuq. Mənə heç kim deməyib ki, onun damı yoxdur. Sən arxada oturarsan. İnan, xoşuna gələcək. Qüyrubu göydən seyr edəcəksən. Ana, bilirsən necə maraqlıdır? Yaxşı, inanıram. Hey, burada saxlamaq olmaz. Ed Thomas sənsən? Hə? Angela Esposito sənə hədiyə göndərib. Mən qəbul eləyə bilmərəm. Bilərsən. Bunlar boş şeylərdir. Doğrudan? Hə. Amma bir qayda var. Uşaqlar nə vaxt istəsə, onları mindirəcəksən. Bu bir zarafatdır? Ey, biz zarafat eləmirik. Bu təzə təyyarədir. O sənindir. Bəyənirsən? Hə. Yaxşı, onda əylənin. Belə də olur. Angela Esposito kimdir? Uzun məsələdir, ana. Hə. Gəlin, gedək. Gedək. Nə gözəldir. Kəmərləri bağlayın. Hazırsan? Hə. Nə gözləyirik? Qalxaq! Yaxşı. Görək nəyə qadirdir. Filmi dublyaj etdilər. Əməkdar artistlər Şəfəq Əliyeva, Hüsniyyə Mürvətova, Ədalət Məmmədov, aktyorlar Ruslan Nəsirov, Cəlal Məmmədov. Film Azərbaycan televiziyasında dublyaj olunub.